Paytaxtda növbəti kənddən şəhərə həftə sonu yarmarkası təşkil edilib. Məqsəd şəhər sakinlərini təbii, mövsümü və sağlam kənd məhsulları ilə təmin etməkdir. Əməkdaşımız Fidan əhalinin marağını, satışa çıxarılan məhsulların həm keyfiyyətini, həm də qiymətini öyrənmək üçün həftə sonu yarmarkasına baş çəkib. Gəlin izləyək. Əriyin qiyməti? Gəlmişik yarmarka qiymətləri ilə bazar qiymətlərinin müqayisəsini göstərək. Görəsən, həqiqətən buradakı qiymətlər insanlar üçün əlverişlidir, yoxsa bazar qiymətləri ilə eynidir? Alıcılar deyir, paytaxtda fəaliyyət göstərən kənddən şəhərə yarmarkaları o tutub yanır. Qiymətlər nə bazar, nə də market qiymətlərindən ucuzdur. Bütün meyvələrdə baxanda marketlərdə indirimdədir, amma burada bahadır. Maqazinlərə gəlirsən, hər şey baha. Təxminən elə eyni gəlir, çıxır belə. Marketlərin eyni qiymətdir. Badımcan, kartof, soğan eyni qiymətlərdir. Düşünürəm ki, hə, eynidir bu alça qiymətləri digər yerlərlə. Satıcılar isə alıcılarla razı deyil. Yarmarkaya çıxardıqları məhsulu su qiymətinə satmaq istəmirlər. Deyirlər ki, məhsulu min bir əziyyətlə becərirlər. Cəmaat elə bilir ki, həmişə eyni qiymət olmalıdır. Bizim öz təsərrüfatımıza elədiyimiz qulluq, atdığımız dərmanlar, verdiyimiz gübrələr ildən ilə bahalanırsa, məhsul da bahalanmalıdır. Mən onu bankasını alıram, pesokunu alıram. Onun qazla bişirilməyi lazım. Gəlir çıxır hardasa 4 manat civarında. Mən də onu satıram 7 manata. Deyirlər, onlar ucuz alsınlar. Biz istəyirik bazada. Amma zəhməti ilə onu dəyərləndirmək lazımdır. Qeyd edək ki, həftə sonu yarmarkasına ölkənin bir çox bölgələrindən 50-dən çox fermer qatılıb. Fermerlər vətəndaşlara müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsulları təqdim edir. Fidan Səfər, Üzeyir Ağayev, Space Xəbər.